İkinci Qarabağ savaşından sonra Azərbaycan-Türkiyə münasibətləri həqiqətən də müttəfiqlik münasibətlərinə de facto çevrildi. Yəni, qardaşlıqdan danışmaq hər zaman mümkündür. Bir millət, iki dövlət şuarının yaşı da çoxdur. Vaxtı ilə hələ rəhmətlik Elçibəy tərəfindən deyilib bu fikir. Ondan sonra Türkiyə-Azərbaycan münasibətləri nə qədər əlavə sınaqlardan keçib, yaxınlaşma olub, soyuma olub. Yəni, demək istəyirəm ki, müttəfiqlik sazişi imzalanmaq da, bir millət, iki dövlət şuarı da avtomatik olaraq gerçək müttəfiqliyi təmin eləmir. Amma gerçək müttəfiqlik Azərbaycanla Türkiyənin arasında formalaşdı məhz 2-ci Qarabağ savaşından sonra. Çünki məhz 2-ci Qarabağ savaşında Türkiyənin mənəvi, siyasi dəstəyi, silahla dəstəyi, texnoloji dəstəyi Azərbaycan xalqını etkilədi. Azərbaycan xalqı mütəəssir oldu ki, onun bir qardaşı var ki, gəlib çox açıq şəkildə, məsələn, belə bir bəyanat verə bilir ki, bizim F-16-lar qalacaq Gəncə aeroportunda o vaxta qədər ki, bütün üçüncü qüvvələr özlərini düz aparacaqlar, heç kim bu savaşa girib Ermənistanı gücləndirmək fikrinə düşməyəcək. Çünki hansısa bir dövlət bu prosesə qatılarsa, biz orduyuq, F-16-larımız da oradadır. Bunu deyə biləcək, nəhayət gerçək bir müttəfiqi oldu Azərbaycanın. Eyni zamanda biz hamımız şahidik buna ki, 2-ci Qarabağ savaşı zamanı təkcə həmin o bayraqdarlar o zaman çox məqamına düşdü onun istifadəsi. İndi hal-hazırda heç bayraqdarlar o qədər effektiv olmaz. İndi hal-hazırda bu pualara, sihalara qarşı texnologiyada inkişaf edib. Amma o zaman həddindən artıq effektiv oldu. Düşmənin yüzlərlə tankının, zirehli texnikasının, artilleriya sistemlərinin sıradan çıxarılması onun xidməti idi və bunu bizim hərbçilərimiz də açıq ürəklə etiraf edirdilər ki, bayraqdarların xüsusi rolu oldu burada, Türkiyədə təlim görmüş bizim xüsusi təyinatlarımızın böyük rolu oldu burada və ümumiyyətlə Türkiyənin mənəvi siyasi dəstəyi, hətta məsələn o vaxtlar mənim yadımdadır ki, Azərbaycanlılar hamılıqla buna inanırdılar, görürdülər ki, Türkiyənin müdafiə naziri və demək, Xarici İşlər Naziri Azərbaycanın özünün müdafiə və Xarici İşlər Nazirindən daha aktiv şəkildə beynəlxalq arenada Azərbaycanın mövqeyini müdafiə edirdilər. Və deməli, həmin o savaş günlərində dostluq, qardaşlıq, müttəfiqlik ilk növbədə savaş günlərində müəyyənləşir və möhkəmlənir. Azərbaycan-Türkiyə dostluğu gerçək məzmun kəsb elədi və biz də bundan çox məmnun olduq. Baxın, bizim indi Azərbaycan hakimiyyətinə çox böyük tənqidlərimiz var, iradlarımız var və hesab edir ki, onun hamısı ədalətlidir. Amma biz də məmnuniyyətlə qeyd edirik ki, bəli, bir yaxşı işləri varsa, o da Azərbaycan-Türkiyə hərbi əməkdaşlığını dərinləşdirməkdir. Azərbaycan-Türkiyə dostluğunu dərinləşdirməkdir. Bu bizi heç qısqandırmırdı. Siz şahidsiniz ki, biz hər zaman bu dostluğun dərinləşməsindən yana olmuşuq. Amma bu dostluq birilərini çox qısqandırırdı. Bu Rusiya idi. Putin gözünün qabağında müşahidə edirdi ki, Azərbaycan artıq ondan aralanıb Türkiyə ilə gerçəkdən qardaşlıq münasibətləri qurur. Azərbaycan ordusu demək olar ki, həqiqətən də kiçik Türkiyə ordusuna çevrilir. Ordu standartlarını Azərbaycan Türkiyədən əxz edir. Dolayısıyla NATO standartlarına keçir. Və ümumiyyətlə, Türkiyənin Azərbaycanda nüfuzu çox artır. Və mən bunu görmüşəm, yəqin sizin də xəbəriniz var ki, Rusiya televiziyalarında Rusiya siyasətçilər, şərhçilər necə qısqanclıqla Azərbaycan-Türkiyə münasibətlərini təhlil edirdilər. Ona görə də demək, Putinin məqsədlərindən biri 2022-ci ildə Azərbaycanla o müttəfiqlik haqqında bəyannaməni Moskvada imzalayandan hədəflərindən biri yenidən Azərbaycan üçün bir nömrəli dövlətə Rusiyanı çevirməkdir. Və Türkiyəni malik olduğu, əldə elədiyi o üstünlükdən, o ən yaxşı, ən yaxın müttəfiq statusundan məhrum eləmək Rusiyanın məqsədlərindən biridir. Azərbaycan üçün kim ən yaxın olacaq? Ona görə də məqsəd yönlü şəkildə Rusiya siyasət apardı. Türkiyənin 2020-2022-ci illər ərzində əldə elədiyi o imtiyazları, hüquqi üstünlükləri, faktiki üstünlükləri yavaş-yavaş kompensasiya eləməyə başladı. Baxın, 2021-ci ilin iyun ayının 15-də Şuşa bəyannaməsi imzalanıb və Azərbaycanla Türkiyə rəsmən müttəfiq elan olunub.
Artıq 2022-ci ilin fevralın 22-sində onun bənzəri, onun analoqu Rusiya ilə Azərbaycan arasında imzalandı. Yəni hesab bərabərləşdi. Demək olar ki, Azərbaycanın Türkiyə ilə olan o müttəfiqlik münasibətlərini Rusiya özü ilə də məcbur elədi ki, mənimlə də eyni dərəcədə müttəfiq olacaqsan. Sonra nə oldu? Türkiyə təkcə Azərbaycanda yox, türk dilli dövlətlərdə təhsilin yayılmasında, istər-istəməz Türkiyə təhsili bizimkilərdən üstündür, bunu hamımız etiraf eləməliyik və daha çox qərbə inteqrasiya olunmuş təhsil sistemidir və Türkiyə, bütün türk dövlətlərində Türkiyə, Azərbaycan, Türkiyə, Özbəkistan, Türkiyə, Qazaxıstan və s. universitetlər qurmağa başladı. Yeri gəlmişəm, bu da dövlətlərin siyasətinin yayılmasında yumşaq gücün ifadəsidir. Baxın, Türkiyəni Azərbaycanda güclü eləyən nədir? Bu təkcə bizim ordularımızın belə deyək də bir-birlə sıx koordinasiya içində olmağı deyil ki, Türkiyə zabitlərinin, hərbi məktəblərinin bizim ordunun təlimində təkcə iştirakı ilə kifayət məhdudlaşmır ki bu. Bizim dil bariyerinin olmamağı nəticəsində Türkiyə televiziyası, mətbuatı, serialları, mədəniyyəti Azərbaycanda populyarlaşır. Hər bir milyonlarla azərbaycanlı tərcüməsiz filansız türk televiziyalarına baxır. Türkiyə ilə arasında o doğmalıq əlaqələr genişlənir. Bax, bu yumşaq gücdür də. Türkiyədə 10 minlərlə, bəlkə də artıq 100 minə qədər azərbaycanlı tələbə oxuyur. Onlar deməli orada daha çox türk xalqına bağlanırlar, türk mədəniyyətini daha çox mənimsəyirlər. Bax, bu da həmin o yumşaq gücün əlamətidir. Azərbaycanda Türkiyə-Azərbaycan dostluğunu təşviq eləyən, onu təbliğ eləyən böyük bir QHT şəbəkəsi, media şəbəkəsi formalaşır. Bu da həmin o yumşaq gücdür və onu vurğulamaq istəyirəm ki, Rusiya da bunların hamısını görürdü, onların hamısından məndə də olsun istəyirdi. Və indi, deməli, İlham Əliyevlə növbəti o sazişi imzaladılar eynisini. Necə Türkiyə, Azərbaycan Universitesi idi, indi də Rusiya, Azərbaycan Universitesini də yaratdılar. Hərçənd ki, tək bununla bitmir ki, onsuz da Bakıda Slavyan Universitesi vardı, onsuz da Bakıda Lomonosov adına Universitesinin filialı vardı, Çeçenov Universitesinin filialı vardı. İndi onsuz da Azərbaycanda ümumiyyətlə ondan artıq alani məktəbdə Rusiya bölmələri var. İlham Əliyev hər dəfə bir hesabat verir ki, 300-dən artıq məktəb Rus məktəbləri də Azərbaycanda. Yəni, bunlar hamısı Rusiyanın istədiyi Azərbaycanda özünə uyğun yumşaq güc formalaşdırmaq siyasətidir. Və Azərbaycan hakimiyyəti bu şəraiti yaradır Rusiya hakimiyyətinə ki, təkcə Azərbaycanın indiki hakimiyyəti Rusiyanı özünə müttəfiq, yaxın, doğma hiss eləməsin, həm də Azərbaycanda yüz minlərlə, hətta mümkün olsa milyonlarla azərbaycanlı Rusça danışsınlar, Rusça düşünsünlər, Rusiya kütləvi informasiya vasitələrindən məlumat alsınlar, Rusiyanın informasiya sferasının təsiri altına düşsünlər, Rusiya mədəniyyətinin təsiri altına düşsünlər və Rusiya-Azərbaycan indiki o İlham Əliyev və Putinin qurduğu müttəfiqlik daha dərin kökləri olsun, artıq xalqların içindədir. Bax, bu bir strategiyadır. Azərbaycanı Rusiyanın orbitindən uzaqlaşmağa imkan verməmək strategiyasıdır. Çünki bu adamlar dünya inkişaf qanunlarına zidd olsa da hələ də ümid edirlər ki, bir neçə ölkədə avtoritar rejimləri qoruyub saxlamaq mümkün olacaq və onlar hələ də Rusiyanın ətrafında bu rejimləri qoruyub saxlayacaqlar və Rusiyada mərkəz olaraq bütün bu təlatümlərdən çıxacaq, güya bütün bu hücumları dəf eləyəcək və həmin bu 5-6 avtoritar rejim hələ 10 illiklərlə meydan sulayacaqlar. Və onlar öz gələcək varislərini də həmin o rus dillilərin arasından yetişdirmək istəyirlər. Növbəti elitalarında həmin o rus dilli məktəblərdən çıxacağına inanırlar və ona çalışırlar. Ona görə də burada əlbəttə ki, Rusiya nail oldu. Türkiyənin o 2-ci Qarabağ savaşında əldə elədiyi bütün o mənəvi siyasi imtiyazları, yəni Azərbaycanın ən yaxın dostu olmaq, müttəfiq olmaq, Azərbaycanın təhsilində də söz sahibi ola bilmək, bütövlükdə Azərbaycan ictimai rəyində çox önəmli bir dövlət rolunu Rusiya onunla artıq paylaşmaq istəyir və paylaşır xeyli dərəcədə. Hüquqi cəhətdən artıq paylaşır. De facto Rusiya buna nail ola bilmir, çünki xalq nəzdində Türkiyəyə tamam başqa bir sevgi var ki, o sevgi Rusiyaya yaranmır. Nə qədər Azərbaycan hakimiyyəti çalışır çalışsın, Azərbaycan hakimiyyətinin özündə o etimadı yoxdur ki, onun sözü ilə milyonlarla insan Rusiyanın indiyə qədər Azərbaycana elədiklərini unutsun və üstəlik də hazır ki, işğalçı siyasətinə baxmayaraq
Rusiya pərəst siyasətə dəstək versin. Xeyr, faktiki alınmır bu. Yəni, Azərbaycanda Rusiya pərəst, Rusiyanın himayəsinə sığınmaq siyasətinin sosial bazası çox aşağıdır. Çox aşağıdır. O 5-ci kolon, nə bilim, müxtəlif fasilələrlə hakimiyyətə bağlı olan qüvvələr istisna olmaqla xalq nəzdində bu yox səviyyəsindədir. Amma Türkiyəyə gerçəkdən də xalqın əksəriyyətinin bir qardaşlıq simpatiyası var və ona görə də Azərbaycan hakimiyyəti ilə Putinin nələr eləməlisində baxmayaraq hələ də Azərbaycan üçün əlbəttə ki, qardaş dövlət, bir nömrəli müttəfiq, gerçək müttəfiq Türkiyə olaraq qalır. Amma Türkiyə bütün bunların hamısını görür. Türkiyə bunların hamısını görür ki, yenidən həmin o işğalçı Rusiya, həmin 1920-ci ildə Azərbaycanı 11-ci Qızıl Ordu ilə işğal eləmiş Rusiyanın varisləri, həmin 20 yanvar qırğını törətmiş Rusiyanın varisləri, o Xocalı qırğını törətmiş Rusiyanın varisləri bu gündə Azərbaycan xarici siyasətində, belə deyək, obrazı desək, o birinci skripkaya çevrilir. Baxın, bu Türkiyənin məyusluqla və qısqanclıqla müşahidə elədiyi bir gerçəklikdir. Əlbəttə ki, Türkiyə belə görmək istəməzdir. Xüsusilə də son vaxtlarda Türkiyə ilə Rusiyanın arasındakı məsafə artıb. Baxın, Erdoğan özü çox təcrübəli siyasətçidir və o da o müxtəlif bir-birinə zidd qütblərin arasında manevr eləməyi bacaran bir adamdır. Baxmayaraq ki, Türkiyə qərb dünyasının bir parçasıdır. Onun da Putin ilə şəxsi münasibətləri hələ də qorunub saxlanılır. Amma Türkiyə artıq seçimini eləyib. Türkiyə o məlum 23 milyardlıq F-16 müqaviləsini imzalamaqla, yəni özünün hava gücünü, taleyini ABŞ-a etibar eləməklə öz seçimini eləyib. Və ondan sonraki bütün məsələlərdə Türkiyənin mövqeyi ABŞ, NATO ilə üst-üstə düşür, Rusiyadan məsafə artır. Hətta Rusiyaya qarşı müəyyən sanksiyalara da qoşulmaq məcburiyyətində qaldı. Ticarət dövriyyəsi də bu il çox sürətlə aşağıya düşür, 30%-ə qədər azalma var. İki tərəfli ticarət dövriyyəsində və Türkiyə öz mövqeyini qərb seçimindən yana edir. O ritorikadakı müxtəlif deməli açıqlamalar var, İsrail əleyhinə deməli Türkiyə rəhbərliyinin çox sərt mövqeyi var, bəzən Avropa və ABŞ-la da belə deyək, hamar, rahat müttəfiq deyil, amma strateji məsələlərdə Türkiyə məhz qərb seçimindədir. NATO-nun Rusiyaya qarşı hazırladığı o 300 min nəfərlik ehtiyat ordunun əhəmiyyətli hissəsi Türk ordusudur. Türk ordusu o işin içindədir. Türk ordusunun təkcə F-16-lar yox. Bütün demək olar ki, ağır texnikası NATO texnikasıdır. Ya özünün istehsalıdır, ya da NATO-nundur. Rusiya deyil. Bircə Rusiyadan o zaman səhv eləyib aldığı S-400-lər idi. Ona görə F-35 proqramından da kənarda qaldı. Artıq Forbes yazıb ki, Türkiyə həmin o S-400-ləri başqa bir dövlətə satmaqla axır ki, bu yükdən də xilas olmaq istəyir. Çünki Türkiyə diqqətlə baxdı həmin o S-400-lərin Ukrayna-Rusiya savaşında bir işə yaramadığını gördü. Yəni, 30 il bundan qabaq istehsal olunmuş, artıq belə deyə istifadə müddəti 1-2 ilə bitəcək Atakams raketləri 1-1 milyon dollarlıqdır. Onun bir dənəsi, bir dənə həmin o S-400-ün buraxılış məntəqəsini demək sıradan çıxarda bilir. Və S-400-ü seçə özünü qoruya bilmir. Nəinki gəlsin Ukraynanı, demək Rusiyanı qorusun, Türkiyəni qorusun. Ona görə də Türkiyə bunu görür və görünür ki, F-35 proqramına da qayıtmaq istəyir. Baxmayaraq ki, KAN layihəsi, yəni Türkiyənin özünü müharibə təyyarəsi yaratmaq layihəsi də uğurlu bir layihədir. Amma F-35 proqramında artıq Yunanistan var, o da geri dönmək istəyir və S-400-dən də xilas olmaq istəyir. Demək istəyirəm ki, Türkiyə ilə Rusiyanın arasında məsafə aralanır və belə bir məqamda Türkiyənin umduğu Azərbaycanı özü ilə yanaşı görməkdir. Amma baxın indi biz son vaxtlar görsək, təkcə söhbət nə imzalamaqdan getmir ki, orada demək Azərbaycan Rusiya ilə bircə universitet açır, ya müttəfiqlik sazişi imzalayır, yoxsa Qazprom Sokarla belə strateji tərəfdaşlıq qurur. Təkcə bunlar deyil. Feilən baxanda müttəfiqlik özünü harada nümayiş etdirir? Müttəfiqlik özünü nümayiş etdirir müxtəlif beynəlxalq məsələlərə münasibətdə eyni mövqedən çıxış eləməkdə. Biz son vaxtlar müşahidə edirik ki, bunu biz görürük ki, əlbəttə Türkiyə rəhbəri ilə görür, bütün dünya da görür.
Bir sıra mühüm beynəlxalq məsələlərə münasibətdə Azərbaycanın mövqeyi Rusiya ilə daha yaxındır, nəinki Türkiyə ilə. Məsələn, həmin Ukraynaya münasibətdə demək olar ki, hər dəfə bütün o səs vermələrdə, qlobal o səs vermələrdə, BMT baş məclisində və başqa mühüm orqanlarda səs vermələrdə Azərbaycan hakimiyyəti Rusiyanın marağından çıxış eləyir, Türkiyə ilə eyni mövqeydən çıxış eləməyə çalışmır. Ona elə bir ehtiyac duymur. Yaxud məsələn, bir neçə bundan qabaq BMT baş məclisində Srebrenica qətliamı ilə bağlı bir səs vermə keçirilirdi. Deməli, bir tərəfdə Türkiyənin ağırlıq qoyduğu məsələ vardı ki, bu Srebrenica qətliamına orada müsəlmanlar Serb qüvvələri tərəfindən məhv edilib, qətliam kimi qiymət verilsin. Türkiyə ağırlığını qoymuşdu bu işin üstünə. Müsəlman dünyası da vardı burada. Amma o biri tərəfdə, hə, Qərb də onu müdafiə edirdi yeri gəlmişkən. Amma bir tərəfdə təkcə Rusiyanın və Serbiyanın, Rusiyanın deməli yaxın müttəfiqlərindən olan Serbiyanın ağırlığı vardı. Azərbaycan nə elədi? Başqa vaxtı İslam təəssübkeşliyindən danışır, müsəlman təəssübkeşliyindən danışırlar. Avropanı yamanlamaq lazım gələndə Avropanı İslamofob elan edirlər. Amma Azərbaycan hakimiyyətinin şəxsən İlham Əliyevin İslamofob elan elədi. Avropa qəbul elədi ki, bəli, xristiyan serblər müsəlmanları Srebrenica'da qətliyama törədiblər və ona səs verdilər. Bütün müsəlman ölkələrdə səs verdilər. Baxın, həmin Avropa və müsəlman ölkələri, İslam ölkələri eyni düşərgə oldu. Və təbii ki, Türkiyədə orada əsas rolda olanlardan biri oldu. Azərbaycan harada oldu? Rusiyanın yanında. Yəni, belə nümunələr çox göstərmək olar ki, Azərbaycan, elə Gürcüstan məsələsində də, başqa məsələlərdə də, Ermənistanla məsələlərdə də, münasibətlərdə də daha çox Rusiya ilə hal-hazırda koordinasiyalı fəaliyyət göstərir Azərbaycanın rəhbərliyi, nəinki Türkiyə ilə. Təkcə Ermənistanla bağlı məsələlərdə siz hamınız şahid olmuşsunuz, nə qədər fərqlənib münasibətlər. Türkiyə artıq başa düşəndən sonra ki, Azərbaycan bütün işğal altında olan torpaqlarını azad eləyib və bundan sonra artıq azad ediləcək torpaq da qalmayıb. Ermənistandan nəsə əldə eləmək imkanı da yoxdur. Türkiyə o siyasəti qəbul edib ki, bəli, sülh olsun, biz sülhdən faydalanaq və sülh Türkiyənin Cənubi Qafqazdakı nüfuzunu daha da artırsın. Ona görə də baxın, bütün son bir ilin, il yarımın ərzində Türkiyənin Azərbaycan-Ermənistan münaqişəsinin sülhlə bitməsi ilə bağlı mövqeyi qərblə eynidir. Yəni, Türkiyədə deyir sülh olsun, qərb də deyir sülh olsun, həm də Azərbaycanın tam xeyrini olan bir sülhdən gedir. Heç kimin biləsiz ki, burada indi yenə adamları çaşdırmaq istəyirlər, Qarabağla da bağlı, Azərbaycanın ərazi bütövlüyü ilə bağlı kimsənin dünyada artıq Azərbaycandan istəyəcəyi bir şey yoxdur. Hansısa müəllif haradasa nəsə yaza bilər, amma dövlətlər səviyyəsində heç kim Azərbaycanın nə ərazi bütövlüyünü şübhə altına almır, nə o keçmiş Qarabağla bağlı hansısa məsələlər qaldırmır. Bunlar hamısı bitib. Hamı qəbul edir ki, Azərbaycan öz ərazi bütövlüyünü təmin eləyib, Ermənistanın ona heç bir radı ola bilməz, yoxdur da zatən və sülh imzalansın. Baxın, Türkiyə və o böyük qərb hamı bir yerdədir. Rusiya haradadır? Başqa tərəfdədir. Və Rusiya vaxtaşır istəyir ki, o proses ləngisin. Yəni, Azərbaycan-Ermənistan sülhünə münasibətdə də Azərbaycan hakimiyyətinin mövqeyi Rusiya ilə daha yaxındır. Gürcüstanla münasibətlər məsələsində də daha çox Rusiyaya yaxındır. Ukraynaya məsələsində də daha çox Rusiyaya yaxındır. Həmin o vaxtı ilə Yugoslaviyada törədilmiş o qətliamla bağlı o məsələdə də müsəlman dünyası və Avropa ilə yox, Rusiya ilə mövqeyi yaxındır və digər çoxsaylı məsələlər burada sadalamaq olar. Bütün bunların hamısını bizim gördüyümüz kimi Türkiyə rəhbərliyi də görür ki, yox, deməli artıq baxmayaraq ki, şuarlar dəyişməyib, yenə də görüşəndə deməli dövlət başçıları yenə də yəqin ki, bir millət iki dövlətdən danışacaqlar, amma faktiki olaraq Azərbaycanın real siyasətdəki maraqları Azərbaycan hakimiyyətindən gedir söhbət əlbəttə ki, xalq iştirak eləmir bu siyasətin formalaşmağında. O siyasət Rusiyanın maraqlarına daha çox cavab verir, nəinki Türkiyənin. Və bu əlbəttə ki, Türkiyədə müəyyən küskünlük yaradır. Müəyyən küskünlük yaradır, amma mən hesab edirəm ki, Türkiyə əlbəttə ki, köklü dövlətdir. Türkiyənin dövlət ənənələri var və Türkiyə həm özünün, həm də biz Azərbaycanın marağını düşünərək Türkiyə-Azərbaycan münasibətlərinin üzərində daha çox əsməlidir, nəinki Azərbaycan hakimiyyəti. Çünki Azərbaycan hakimiyyəti dövlət maraqlarından çıxış eləmir. Onların şəxsi qrup maraqları, hakimiyyət maraqları nəyi tələb edirsə ona gedəcəklər. Amma Türkiyəni
burada üzərinə mənəvi siyasi öhdəlik düşür ki, o strateji Azərbaycan-Türkiyə qardaşlığına xəlləl gəlməməsi üçün lazım olanda strateji səbir nümayiş etdirsin, təmkinli olsun, lazım olanda daha bacarıqlı diplomatiyadan istifadə eləsin, amma heç bir halda imkan verməsin ki, Azərbaycan-Türkiyə müttəfiqliyi arxa plana keçsin və Azərbaycan-Türkiyə münasibətlərindən üstün Azərbaycanın başqa bir ölkə ilə münasibətləri ola bilsin. Azərbaycan-Türkiyə münasibətləri ən üstün münasibət olaraq qalmalıdır.